Reala baxırsınız, biz sizə Qarabağdan xəbər veririk. Bugün burada olmağımızın məqsədi Qarabağ ərazisində gedən mina təmizləmə əməliyyatlarından sizə məlumatlar çatdırmaqdır. Başlanğıcını Bakıdan götürən və Horadizdə bitən dəmir yol xəttində mina təmizləmə əməliyyatları barədə məlumat verəcəyik ətraflı. Az sonra Ağbənd stansiyasında olacaq, orada gedən əməliyyatlarla tanış olacaq, nə qədər ərazinin təmizləməsi barədə məlumatlar veriləcək. Nəzərinizə çatdıraq ki, mina təmizləmə əməliyyatları əsasən kommunikasiya xətləri yaxınlığında aparılır və ilk öncə dəmir yol xətləri, işıq dirəkləri və digər lazımlı həyati əhəmiyyətli obyektlər ərazisində təmizləmə əməliyyatları aparılır və artıq demək olar ki, dəmir yol stansiyasında tikintilər, dəmir yolunun hansı ki müharibə dövründə sıradan çıxan hissəsi təmir olunur və ona görə də həm mina təmizləmə əməliyyatları aparılır, minadan təmizləndikcə də tikinti prosesi sürətlə davam etdirilir. Həmçinin onu qeyd edelim ki, bugün bu səfər çərçivəsində azad edilmiş ərazilərin mərkəzləşdirilmiş qaydada, problemlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının nəzdindəki idarələr arası mərkəzin nümayəndələri də Füzulidə olacaqlar və bugün 14:30-da minalardan və partlamamış hərbi sursatlardan təmizləmə üzrə və hərbi mülki əlaqələndirmə məsələləri üzrə işçi qruplarının birgə iclası keçiriləcək. Ümumiyyətlə, bugün Qarabağda Füzuli ərazisində baş verən bu kimi tədbirlər haqqında ətraflı məlumatı təbii ki, realdan ala biləcəksiniz. Hələlik isə bizim sizə çatdıracaqlarımız bu qədər.